Salam rayonundakı Abşeron kalanı izləyir. Abşeron rayon Masazır qəsəbəsində 2 nömrəli məktəbin yanında 4 sotun içərisində yeni bir gözəl şəxsi özünə tikilmiş həyət evimizi sizə göstəririk. Hal-hazırda biz evin həyətində gördüyünüz kimi evimizin həyəti genişdir. Meyvə ağaclarımız var, bağımız var. Mən sizə bağı göstərirəm. Bu bağımızda ətraf tam yaşayışlıdır. Evimizin sənədləri tam qaydasında, qupça var, qupça hal-hazırda əlimizdədir. İndi biz daxil oluruq evimizin içərisinə. Evimiz daşa qoşa kubiklə tikilib, ara kəsilməsi, mərtəbə arası monolit betondur. İndi biz başlayırıq qonaq otağımızdan. Bu qonaq otağımızdır. Evimizin suyu, işığı, qazı, sənədləri tam qaydasındadır. Qupça var, qupça hal-hazırda əlimizdədir. Koridorumuz. Evimizdə 2 dənə sanitar qovşağı var. Biri hazırdır, ikinci mərtəbədə olan hazırdır. Özəli hazır deyil. Necə keçirik? Mətbəximizə, bu mətbəxdir. Mənzildə gördüyünüz bəzi əşyalar qalacaq. İndi isə qalxırıq ikinci mərtəbəyə. Yaxınlığında məktəb, bağça fəaliyyət göstərir. Mənzildən bağçanın evin ara məsafəsi maksimum 200 metr olar. Evimizin ümumi sahəsi 160 kvadrat metr, 5 otaqlı, ikinci mərtəbədə olan. Biz başlayırıq. Bu bir yataq otağıdır. Yataq otağında gördüyünüz bütün əşyalar qalacaq. İkinci yataq otağımız. Üçüncü yataq otağımız. Bu da dördüncü yataq otağımız. Bu da sanitar qovşağımızdır. Kanalımıza abunə olun ki, növbəti mənzillərimizi, evlərimizi görə biləsiniz. Sağ olun.